Zibillər küçəyə atılır, əraziyə sahibsiz itlər, pişiklər yığılır. Masazır qəsəbəsində bir neçə küçədə antisanitar vəziyyət hökm sürür. Aidiyyatı üzrə dəfələrlə müraciət edən sakinlər bu problemlə maraqlanan olmayıb. Səbəb nədir? Mənşə tullantılarının qutularının qoyulması bu qədər mi çətindir? Əməkdaşlarımız sakinlərin problemini ətraflar araşdırıb və həllinə kömək olub. Söhbət Masazır qəsəbəsi Rafiq Dünyamaliyev və ona bitişik küçələrdən gedir. Ərazidə məişət tullantıları qablarının olmaması antisanitar vəziyyət yaradır. O tərəfdə də yoxdur. Biz məsəl üçün düşəndə ya şəhərciyin zibilinə tulluyuruq, yəni zibil konteynerlərini, ya da buradan çıxıb gedəndə qabaq tərəfdə də var. Ya, o da çox uzaqda. Dedim ki, mən məsəl üçün maşından gedəndə tullaya bilirəm, amma digər burada yaşayan insanlar onu eləyə bilmir. Onlar da çarəni bu cür tapıblar. Sakinlər deyir ki, bəzən zibili küçənin ortasına qoyub gedirlər. Bu onlara da xoş deyil, amma başqa çıxış yolu tapa bilmirlər. Səhər görsəz burada 20 dənə 30 dənə itlər yığılır. Əlbəttə ki, zibilə görə olur. Başqa burada onun qidalanmağa yeri olmasa burada nə işi var o itin? Zibildə cəmaət hara satmalıdır da. Qutular qoyulmalıdır. 2 dənə 3 dənə zibil yaşığı qoşunlar, hamı da gətsin, açsınlar. Sonra da maşında gəlsin, götürsün, aparsınlar. Küçə itləri var, gəlirlər, eşələnir bu. Sakinlər Masazır Bələdiyyəsindən bələdiyyə isə sakinlərdən şikayətlənir. Bələdiyyədən bildirildi ki, həmin ünvana bir neçə dəfə zibil qutuları qoyulsa da, sakinlər həmin qabların oradan yığışdırılmasını tələb edib. Amma istənilən halda problem var və sabah həllini tapacaq. Zibil qutularımızda var, yəni zibil qutuları da almışıq. Bizim zibil qutularını yerləşdirə bilməməyimizin səbəb şəhəri əhalidir. Əhali bizə zibil qutularını dislokasiya ilə müəyyən olmuş yerlərdə zibil qutuları qoymağına şərait yaratmır. Biz bu gün axşama ya da uzağa sabah saat 11-ə qədər zibil qutularını qoymasını təmin edəcəyik. 6 qutunun 6-sını qoyuram ora. Əgər problemin həlli bu qədər rahatdırsa, maraqlıdır. Niyə bu vaxta qədər həllini tapmayıb? Belə çıxır ki, aidiyyatı qurumlar problemdən sadəcə telekanallar vasitəsilə xəbər tutur. Və ya başqa sözlə, problem mütləq ictimailəşdikdən sonra həll edilir. Masazır sakinlərinin bu problemi vəd olunduğu kimi, sabah həllini tapacaqmı? Bax bu suala da elə sabah cavab olacaq. Zümrüd Tahir qızı Tural Qasımov, ATV Xəbər.